Salam, hər vaxtınız xeyirli olsun. Azad Azərbaycanda xəbərlərin vaxtıdır. Azərbaycanda fevralın 7-sində keçirilən növbədən kənar prezident seçkilərinin yekun nəticələri açıqlanıb. Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında son nəticələr elan olunub. Komissiyanın müəyyən etdiyi nəticələrə görə İlham Heydəroğlu Əliyev seçkilərdə iştirak etmiş seçicilərin 92,12%-nin səsini qazanaraq yenidən Azərbaycan Respublikasının prezidenti seçilib. Mərkəzi Seçki Komissiyası tərəfindən dairə seçki komissiyalarına verilmiş seçki bülletinlərinin sayı 6.524.203, seçki bülletini almış seçicilərin sayı isə 4.978.950 olub. Seçicilərin fəallığı bu il 76,43% təşkil edib. Etibarlı hesab edilən səslərin sayı 4.957.967-dir. Prezident seçkilərində namizədlərin yekun nəticələri isə belədir. Əliyev Fuad Ağasıoğlu 26.517 səs, yəni 0,54%. Əliyev İlham Heydəroğlu 4.567.458 səs, yəni 92,12%. Həsən Quliyev Qüdrət Müzəffəroğlu 85.411 səs, yəni 1,72%. Musayev Elşad Nəbioğlu 32.885 səs, yəni 0,66%. Mustafa Fazıl Qəzənfəroğlu 98.421 səs, yəni 1,99%. Nurullayev Razi Qulaməlioğlu 39.643 səs, yəni 0,80%. Oruc Zahid Məhərrəmoğlu 107.632 səs, yəni 2,17% təşkil edir. Mərkəzi Seçki Komissiyası seçkilərin şəffaf və ədalətli keçirilməsi üçün lazım olan bütün addımlar atıb. Mərkəzi Seçki Komissiyası sədrinin müavini Rövziyyət Qasımov bildirdi ki, daxil olmuş bütün protokollar, internet resurslarında yayımlanan bütün informasiyalar araşdırılıb. Məlum olub ki, bir neçə seçki məntəqəsində seçicilərin iradəsinin müəyyən edilməsinə imkan verməyən pozuntular aşkarlanıb. Elə buna görə də 11 seçki məntəqəsinin nəticələri ləğv edilib, 9.828 səs etibarsız hesab edilib. İclasda növbədən kənar prezident seçkilərinin nəticələrinə dair protokolun müvafiq sənədlərdən birlikdə Konstitusiya Məhkəməsinə təqdim edilməsi ilə bağlı məsələ təsdiqləndi. Möhtərəm İlham Heydəroğlu Əliyev 7 fevral 2024-cü ildə keçirilmiş Azərbaycan Respublikasında növbədən kənar prezident seçkilərinin qalibi kimi Mərkəzi Seçki Komissiyasının protokolunda öz yerini tutdu. Heç birimizdə şübhə yoxdur ki, növbəti fəaliyyət dövründədir ki, Azərbaycan Prezidenti Azərbaycan xalqına çoxlu, belə sevinçli günlər bəxş edəcəkdir. Mübarək olsun. Seçkilərin nəticələrinə dair protokol Konstitusiya Məhkəməsinə təqdim edildi. Şəlalə Qaşırınova, Pərviz Əliyev, ATV Xəbər. Bəli, Azərbaycan xalqı öz tarixi seçimini etdi. Ölkəmizin müqəddəratını etibarlı əllərə, tarixin sınağından uzaq çıxmış, liderə həvalə edən Azərbaycan seçicisi ötən illər ərzində seçimində yanılmadığı kimi gələcək 7 il üçün də əmindir. Mütləq əksəriyyət növbəti qələbələrin müəllifinə, Prezident İlham Əliyevə cani könüldən inandığını bütün dünyaya nümayiş etdirdi. Xalq növbəti dəfə dəmir yumruğun əhatəsində birləşərək Azərbaycana layiq olan liderini seçdi. Möhtərəm prezidentimiz cənab İlham Əliyevə səs vermiş. Ona da layiqdir. O özü bir qəhrəmanın kimi döyüşçü oldu. Səs verdim, bəli. Bilmək olarmı kimə səs verdiniz? İlham Əliyevə təbii ki. Başqa bir namizəd görməm İlham Əliyevin qarşısında. Qarabağın tam alınması, bacı əksəriyyət inkişaf olunması, yəni buna görə də İlham Əliyevi seçmə qərarına gəldim. Cənab prezident səs verdi İlham Əliyevə. Razıyıq xidmətindən, xalqa olan sevgisindən. Bu torpaqlarımızın geri alınmasında göstərdiyi böyük şücaətdən və başqa kimə səs vermək olardı ki, bu qədər xidmətin qarşılığında. Bu düşüncədə olan nəinki minlərlə, hətta milyonlarla Azərbaycanlı var. Elə buna görə də bu il seçici fəallığının çox olması xalqın öz sərkərdəsinə göstərdiyi inamın, etibarın bariz nümunəsi idi. Bu seçkiləri zəfər seçkiləri adlandırıblar. Azərbaycan bu seçkiləri ilk dəfədir
bütün arasında öz suverenliğin bərpa edəndən sonra keçirmişdi. Çin'in rəhbəri, 1 milyar yarım ölkənin, super ölkənin rəhbəri, cənab prezidenti zəng edir, təbrik edir və o deməkdir ki, bu seçkilərin nəticəsini tanıyır. Hansı bir partiya ki, onların bütün işi elə blogger kimi kompüter arxasında oturub, deyir ki, bunlar seçkini tanımırlar. Gülüncdür axı bu. Ölkəmizdə seçkiləri müşahidə etmək üçün gələn beynəlxalq təşkilatların nümayəndələri, eyni zamanda parlamentarilər, müxtəlif qurumların təmsilçiləri seçkilərin yüksək standartlara uyğun şəkildə yüksək seçici fəallığı ilə keçirildiyini təsdiq ediblər. Artıq Azərbaycan xalqı öz liderini seçdi və bundan sonra bizim xalqımızın dövlətçilik tarixində yeni bir dövrün başlanğıcı hesab eləmək olar. 3 koalisiyada daxil olmaqla 80-dən artıq qeyri-hökumət təşkilatının seçkilərin monitorinqini həyata keçirməsi, monitoring prosesində 7000-ə yaxın qeyri-hökumət nümayəndəsinin iştirak etməsi müstəqil Azərbaycanın seçkilər tarixində ən yüksək göstəricisi idi. Şəlalə Qaşırnova, Mir Rəsul Cəfərov, ATV Xəbər. Qərbin anti-Azərbaycan dairələrinin tapşırığı ilə 7 fevral növbədən kənar prezident seçkisində təqribat hazırlayan şəbəkənin planları da baş tutmadı. Azərbaycan xalqı seçki məntəqələrinə axın edərək ona zəfəri yaşadan lideri İlham Əliyevi böyük səs çoxluğu ilə yenidən prezident seçdi. Bununla da Qərbin həm də onun Azərbaycandakı uzantılarının təqribat planlarını pozdu. Onları bir daha məyus etdi. Əyrini düzü yaxşı fərqləndirən Azərbaycan xalqı göstərdi ki, onunla bu cür oyunlar keçmir və bundan sonra da keçməyəcək. Azərbaycanda uğurla keçən 7 fevral növbədən kənar prezident seçkilərindən ötən hər gün Qərbin seçki təxribatlarına, qarayaxma kampaniyalarına dair yeni faktları ortaya çıxarmaqda özlərini tərəfsiz və qərəzsiz əsl kütləvi informasiya vasitələri adlandıran Amerikaya, Avropaya bağlı İri media holdinglərinin növbəti saxtakarlıqları ifşa olunmaqdadır. Gəlin həmin şantaj, yalan və saxta reportajlardan bir neçəsinə nəzər salaq. Məsələn, böyük saxtakarlıq faktı aşkarlandığı iddia olunan videonun birində seçki qutusuna topa şəklində bülletenlərin atılması kadrları əks olunur. İddia edilir ki, görüntülər 44 sali Sumqayıt 3-cü seçki dairəsinin 21 sali məntəqəsinə aiddir. Amma fakt araşdırılan zaman məlum olur ki, həmin video yeni deyil və ümumiyyətlə Azərbaycanla heç bir əlaqəsi yoxdur. Kadrlar 2019-cu il sentyabrın 8-də Rusiyanın Kazan vilayətində şəhər şurasına seçkilər zamanı çəkilib. Görəsən, Kazan şəhəri nə vaxtdan Sumqayıt olub? Sözü gedən video ilə bağlı material hazırlayan Azadlıq Radiosunun əməkdaşları ya savadsızdılar, ya da Azərbaycana qarşı qərəz və saxtakarlığa dair aldıqları sifarişi yerinə yetirirlər. Bəs harda qaldı azad söz, tərəfsiz mövqe, qərəzsiz jurnalistika? Göründüyü kimi səs vermə günü dırnaqarası qanun pozuntusu axtarışına çıxan Azadlıq Radiosunun xüsusi təlim keçmiş reportyorları tələb olunan faktları tapmadıqda bu cür feyklərlə onu uydurmaq məcburiyyətində qalıb. Yaxud da götürək BBC Azərbaycancanın paylaşdığı seçkilərdə minbaşı, görmürsünüz, hamı keçib salam verir başlıqlı videonu araşdıraq. Əvvəla BBC Azərbaycancanın hazırladığı bu materialın özü başdan başa qanun pozuntusu ilə ərsiyə gətirilib. Belə ki, BBC əməkdaşı ilə həm söhbət olan vətəndaşın çəkiliş getdiyindən xəbəri olmayıb. Gizli çəkiliş isə şəxsin konstitusion hüquqlarının pozulması və şəxsi həyatına müdaxilə sayılır. Görəsən, beynəlxalq media standartlarından dəm vuran BBC-çilərin bu cür primitiv qaydadan xəbərləri yoxdurmu? Məncə var, sadəcə sifariş gəlib və icra olunmalıdır. İkincisi, BBC Azərbaycancanın bu reportajı informasiya manipulyasiyasıdır. BBC Azərbaycancanın müxbiri güya ki, səmimi ortam yaradaraq, təxribatçı suallarla həm söhbətindən özünə lazım olan negativ məlumatları qoparmağa çalışır. Amma müxbir niyyətinə nail ola bilmir. Suallara səmimi cavab verən qadın söhbətində negativ, qanundan kənar heç bir fikir səsləndirmir. Yalnız biz insanları seçkiyə gəlməyə təşviq edirik. Bilirsiniz ki, insanlarımız biraz laqeyddirlər. Çağırırıq ki, gəlsinlər. Kimə istəyirlərsə səs versinlər, deyir. Demişiz seçkiyə gəlin, gedin, kimə istəyirsiniz səsinizi verin. Amma müxbir həmsöhbətinin fikirlərini ümumi mətindən çıxarır, kəsib doğrayaraq montaj edir və güya böyük qanun pozuntularını ortaya çıxaracaq obyektiv materialdan çox-çox uzaq əsl informasiya manipulyasiyası şedevri yaratmış olur. Təbii ki, sadalanan faktlar adları çəkilən media qurumlarının nüfuzuna xələl gətirməklə yanaşı, onların əsl mahiyyətlərini də açıq-aşkar ortaya qoymuş olur. Axı bir radio ki, Amerika Dövlət Departamenti tərəfindən maliyyələşə, ondan və ya sifariş icra edən onun müxbirindən bundan artıq nə gözləmək olar ki? Belə yerdə adətən musiqini sifariş edən ödəyər deyimi necə də yerinə düşür? Vüqar Bektaş, ATV Xəbər.
İki dostun etdiyi zarafat sonda qətirlə nəticələnib. Hadisə Mingəçevir şəhəri Günəşli Bağlar yaşayış massivində baş verib. Belə ki, Sadiq Yusifov zarafat edən zaman tir tüfəngi ilə dostu 41 yaşlı Aqil Əhmədova atəş açıb. Hadisə nəticəsində Aqil Əhmədov dünyasını dəyişib. Sadiq Yusifovun sözlərinə görə tüfəngin içərisində tirin olduğunu bilməyib. Hadisəni törətməklə şübhəli bilinən şəxs saxlanılıb. Faktla bağlı Mingəçevir şəhər prokurorluğunda istintaq aparılır. Bilmiyip içinde güllə var. Oldu. Neyse zarafat olup. Vuran da öz dostudur. Bir işte oturuflar. Uşağı hiç ayı çıkmıyordu. Təzə oğlu olup. İki uşağı var. Füzuli şəhərinin ərazisində torpaq uçqunu baş verib, dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri əraziyə cəlb olunub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirərkən məlum olub ki, yeraltı qaz boru xəttində bərpa işləri aparılan zaman baş vermiş torpaq uçqunun nəticəsində bir nəfər vətəndaş uçqun altında qalıb. Həyata keçirilmiş tədbirlər nəticəsində vətəndaş uçqun altından çıxarılaraq xilas edilib. Şəmkirdə ölümlə nəticələnən yol qəzası baş verib. Hadisə Bakı-Qazax avtomobil yolunun rayonun Könüllü kəndindən keçən hissəsində qeydə alınıb. Hərəkətdə olan Opel markalı minik maşını yoldan çıxaraq aşıb. Əvvəlcə yol kənarındakı betona çırpılıb. Daha sonra isə dərəyə düşüb. Nəticədə sürücü rayonun Çınarlı qəsəbəsinin sakini 20 yaşlı Elvin Bayramov hadisə yerindəcə dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Qubada minik avtomobili ağaca çırpılıb yaralananlar var. Hadisə Quba-Xaçmaz yolunun Quba rayonunun Barlı kəndi ərazisindən keçən hissəsində baş verib. Lada Priora markalı minik avtomobili yoldan çıxaraq ağaca çırpılıb, nəticədə avtomobildə olan 5 nəfər ağır xəsarətlər alıb. Onlar Quba rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır. Cəlilabadda məktəblilər arasında bıçaqlanma baş verib. Hadisə şəhərin Məhəmməd Hadi küçəsində qeydə alınıb. Şəhərin 4 saylı orta məktəbində təhsil alan 16 yaşlı Həsən Baxşəliyev sinif yoldaşı 15 yaşlı yeniyetmə tərəfindən bıçaqlanıb. Bel və qarın nahiyəsindən 2 bıçaq zərbəsi alan yeniyetmə Cəlilabad rayon mərkəzi xəstəxanasına çatdırılıb. Hadisəni törətməkdə şübhəli bilinən məktəbli saxlanılıb. İlkin məlumata görə hadisəyə səbəb yeniyetmələr arasında baş verən münaqişə olub. Faktla bağlı araşdırma aparılır. Bu qeydləri bir çox divarlarda, fasadlarda görmüsünüz. Bir çoxları kimi yəqin ki, siz də etina etməmişsiniz. Təbii halda, çünki son dövrlər divar yazıları, grafiti adlandırılan küçə sənət növü o qədər gediş vüsat alıb ki, istənilən yazını, işarə və təsviri bu növə aid edib detalına varmırıq. Naxaq yerə, çünki bu yazılar arasında gənclərimizi ölümə aparan kodlaşdırmalar varmış. Paytaxtın müxtəlif ərazilərində divarlarda yazılara rast gəlmək mümkündür. Ancaq bəzi yazılar var ki, onların mənasını anlamırsan. Elə yazılar var ki, insanı ölümə aparır. Bəli, doğru anladınız. Məsələn, məndən sağda gördüyünüz bu iki yazı narkotik vasitələrin menüsüdür. Belə ki, narkomanlar bu saytlarda narkotik vasitələrin və psixotrop maddələrin satışını həyata keçirir. Bu qeydlər daha çox Yasamal, Biləcəri, Qaraçuxur, Yeni Günəşli ərazilərində yayılıb. Əsasən də təhsil ocaqlarının ətrafında, məhəllələrdə, narkomanların sığınacaq kimi istifadə etdiyi sökük binalarda və ya yarımtikillərdə bu cür SK.MYF24KS.CC kimi qeydləri görmək mümkündür. Əvvəlcə düşünürsən ki, bu qeydlər hər hansı bir xüsusi nişandır. Lakin diqqətlə araşdırıldığı zaman MYF-CK metadronun yaxud metadron tərkibli psixotrop dərmanların kodlaşdırılması olduğu aydın olur. 24KS.CC isə narkoşəbəkənin saytıdır. İnsanları ölümə aparan proses isə belə başlayır. Sayta daxil olduqda metadron menüsü təklif edilir. Seçəcəyin narkotik vasitənin kiloqramına görə qiymət hesablanır. Ondan sonra qeyd olunan adresə göndərilir. Bir neçə ay öncə həmin yazıları yazan şəxslərdən 3 nəfəri polis əməkdaşları tərəfindən saxlanılıb. Daxili İşlər Nazirliyindən ATV xəbərə verilən məlumata görə, bu yazıların dırnaqarası müəlliflərinin müəyyən olunaraq məsuliyyətə cəlb olunması istiqamətində addımlar atılır. Bununla bağlı hazırda ərazi üzrə polis orqanları tərəfindən araşdırmalar aparılır. Əməli törədən şəxslərin müəyyən olunaraq məsuliyyətə cəlb olunması istiqamətində zəruri tədbirlər həyata keçirilir. Təəssüflər olsun ki, bu cür şüarların, təbliğatların qurbanına çevrilən xeyli sayda gənclər, az yaşlılar, hətta qadınlar belə var. Həyatımızı ölmə sürükləyən təhlükəli vərdişlərə qurban verməyək. Narkomaniyaya yox deyək. Məhəmməd Hacızadə Talih Qarayev, ATV Xəbər.
İsrail Qəzza bölgəsində əməliyyatları dayandırmaq niyyətində deyil. Tel-Əviv ateşkəs müqabilində girovların qaytarılması təklifi ilə də razılaşmır. Üstəlik, İsrailin Qəzza sakinlərinin son sığınacaq yeri olan Rəfah şəhərinə hücum edəcəyi ilə də bağlı xəbərdarlığı Fələstinlərin narahatlığını daha da artırıb. Həmas hərəkatı bəyan edir ki, İsrail ordusunun Rəfahda quru əməliyyatları həyata keçirməsi on minlərlə Fələstinlinin ölümünə səbəb ola bilər. Daha ətraflı qarşıdakı materialda. İsrail ordusu Qəzza bölgəsində yerüstü, dəniz və hava hücumlarını dayandırmır. Qəzzanın Səhiyyə Nazirliyinin məlumatına görə, təkcə son 24 saat ərzində 112 Qəzza sakini öldürülüb. Daha 173 nəfər İsrail bombardmanları nəticəsində yaralanıb. Bununla da ötən ilin oktyabrın 7-sindən bu yana İsrailin Qəzzada həyata keçirdiyi əməliyyatlar zamanı ölən fələstinlilərin sayı 28.176-ya, yaralıların sayı isə 67.784-ə çatıb. İsrail ordusu Qəzzanın Misirli sərhədindəki Rəfah şəhərinə də yerüstü əməliyyatlara hazırlaşır. Həmas təşkilatında hesab edirlər ki, Rəfaha mümkün hücum, girov və əsirlərlə bağlı danışıqları iflasa uğradacaq. İsrailin başnaziri soyqırım törətməklə və Rəfahda yeni humanitar fəlakətə zəmin yaratmaqla əsirlərin mübadiləsi ilə bağlı öhdəliklərdən qaçır deyə Həmasdan bildirilib. Həm də qeyd olunub ki, İsrailin Rəfahda yerüstü əməliyyatları daha 10 minlərlə fələstinlinin ölümünə yol açacaq. Fələstin hakimiyyətinin bəyanatında isə deyilir: Biz Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasını təcili iclas keçirməyə və İsrailin Qəzza zolağında uşaqlar və qadınlar da daxil olmaqla 10 minlərlə mülki şəxsə qarşı soyqırım hücumlarını və təhdidlərini dayandırmağa məcbur edən qərar qəbul etməyə çağırırıq, deyə bəyanatda vurğulanır. Qeyd edək ki, Qəzzada əməliyyatlar başlanandan bu yana 2,3 milyon nəfərdən ibarət olan bölgə əhalisinin 1,9 milyonu Rəfaha sığınıb. Halbuki İsrailin hücumlarına qədər Rəfahda cəmi 280 min fələstinli yaşayırdı. İndi isə bu rəqəm 4 dəfə çoxdur. Qeyd edək ki, Tel-Əvivin Qəzzada hərbi əməliyyatlarda israrlı olması İsrail vətəndaşları arasında da davamlı etirazlara səbəb olur. Yəhudilər üçün müqəddəs olan Şabbat gününün axşamında yüzlərlə israrlı İsrail Müdafiə Nazirliyinin binası qarşısında toplaşaraq əməliyyatların dərhal dayandırılmasını və girovların azad edilməsi üçün danışıqlara başlanılmasını tələb edir. Onların qaldırdığı şüarlarda yazılıb: Nə vaxta qədər? Ateşi dərhal dayandırın. Fələstinlilərin həyatı önəmlidir və s. Lakin bu dəfə də etirazlar toqquşmalarla nəticələnib. Polisin müdaxiləsindən sonra 11 aksiya iştirakçısı saxlanılıb. Qeyd edək ki, saxlanılan şəxslər nümayişlərə təhrik və ictimai asayişin pozulması maddələri ilə ittiham olunurlar. Bəxtiyar Fədullayev, ATV Xəbər. Amerika Birləşmiş Ştatları Konqresi Türkiyəyə 40 yeni F-16 qırıcısının satışı və mövcud F-16 qırıcılarının modernləşdirilməsi ilə bağlı müqaviləyə etiraz etməyib. ABŞ qanunvericiliyinə görə Konqresə hər hansı sənəd daxil olarsa və kongresmenlər buna etiraz etməsə, sənəd qəbul olunmuş sayılır. ABŞ-nin Türkiyədəki səfiri Jeffrey Fleck bununla bağlı bəyanatında deyib: Konqresin bu həftə Türkiyənin 40 yeni və 79 təkmilləşdirilmiş F-16 təyyarəsi almasına razılıq verməsi irəliyə doğru atılmış böyük addımdır. Türkiyənin F-16 donanması gələcək qarşılıqlı fəaliyyətin təmin edilməsində NATO qüvvələri üçün çox vacibdir, deyə səfirin bəyanatında deyilir. Hindistanın Uttarakhand əyalətinin Haldvani şəhərində məscid və mədrəsələrin sökülməsinə dair qərarların verilməsi bölgədəki müsəlmanların kəskin etirazına səbəb olub. Bildirilir ki, tikilləri sökmək üçün hərəkətə keçən rəsmilər və polis əməkdaşları qərara reaksiya verən minlərlə insanın etirazı ilə qarşılaşıb. Toqquşmalarda 5 nəfər ölüb, çoxlu sayda insan müxtəlif dərəcəli xəsarətlər alıb. Onlardan 150-si polis əməkdaşlarıdır. Əyalət üzrə polis rəisi Abi Hinav Kumarın sözlərinə görə, hazırda şəhərdə gərgin vəziyyət nəzarət altında alınsa da, ixtişaşların hər an yenidən baş qaldırılması mümkündür. ATV Xəbərə baxırsınız. Bugün Dövlət İmtihan Mərkəzi Ali Təhsil Müəssisələrinin magistratura pilləsi üçün qəbul imtihanı keçirib. Qəbul imtihanı Respublikanın 7 şəhər və rayonunda təşkil olunub. Paytaxtda yerləşən 35 nömrəli tam orta məktəbdə imtihan prosesindən müşahidələrimizi diqqətinizə çatdırırıq.
İmtihanda iştirak etmək üçün bu il 19725 bakalavr ərizə təqdim edib. Onlardan 18205 nəfəri Azərbaycan, 1520 nəfəri Rus bölməsi üzrə imtihan verib. Bakalavrlardan 12713-ü bu ilin, 7012 nəfəri isə əvvəlkillərin məzunlarıdır. 46 nəfər xarici ölkə vətəndaşıdır. İmtihan müddəti 3 saat yarımdır. İştirakçıları imtihan binasına gətirən doğmaları ən azı onlar qədər həyəcanlı idilər. Savadlı uşaqdır, elə biləm ki, keçər. 614 balla girib. Çox çalışmayıb, yəni, amma məncə potensialı var, əlini keçəcəyini düşünürəm. İmtihan verir magistraya, inşallah. Allah qoysa, yaxşı olar Allahın köməyi ilə. İmtihanın başlandığı andan 3 saat sonra test tapşırıqlarının cavablandırılması üçün ayrılan vaxt başa çatır və cavab kartları zal nəzarətçisi tərəfindən yığılır. Bundan sonra iştirakçılara yazı iş vərəqləri paylanır. Esselərin yazılmasına 30 dəqiqə vaxt verilir. Yaxşı idi, səliz. Yəni, bir problem yox. Çətinlik bəs dərəcəsi necə idi sualların? Orta deyək, elə de, çox çətinlik yox idi, elə de, asantlıq da yox idi, orta. Neçə sala cavab verdisində? Demək olar ki, hamısını yazdım. İnformatika. Onu bilmirdim deyə hamısını atmışam. Qalan məntiqlə xarici dil yaxşıdır. Biraz çətinlik var idi. Məntiq çətin idi, informatika da çətin idi. Xarici dil yaxşı idi. İmtihan keçirilən binada hər hansı bir qayda pozuntusuna rast gəlinmədi. İmtihanda 250 iştirakçı iştirak eləməli idi, 27 nəzarətçi. Onlardan bir nəzarətçi gəlməmişdi. Və iştirakçılardan da 5 nəfər iştirak etmir. İmtihanda heç bir təlimatdan kənar bir hal baş vermədi. Hər şey qaydasında oldu, vaxtında imtihanı başladıq. İmtihan nəticələri 2 mərhələdə elan olunacaq. İmtihandan sonraki 2-3 gün ərzində qapalı və cavabları kodlaşdırılan açıq tipli tapşırıqların nəticələri elan ediləcək. Yekun imtihan balı isə esse tapşırıqları yoxlandıqdan sonra təqdim olunacaq. İmtihan iştirakçılarının nəticələrlə bağlı apellyasiya müraciətlərinə yekun bal elan olunduqdan sonra baxılacaq. Turanə Tağızadə, Əziz Əzizov, ATV Xəbər. Novruzun gəlişinin ilk müjdəçisi Xıdır Nəbi gecəsidir. Bu qədim tarixi ənənə fevralın 10-undan 11-dən keçən gecədən qeyd olunur. Bu adət kiçik çillənin sonuncu 10 günlüyü, yəni fevralın birinci hissəsi başa çatdıqda yerinə yetirilir. Həmin andan yazın müjdəçisi olan Xıdır gecələri başlayır. Deyilənə görə Xıdır Peyğəmbərin adı ilə bağlı olan bu gecə yazın gəlişinin ilk xəbərçisi olduğundan hər il eyni tarixdə sakinlər tərəfindən özünə məxsus şəkildə qeyd olunur. El obamızın qədim adət ənələrini yaşadan kəndlərdən biri də Tovuzun Yuxarı Öysüzlü kəndidir ki, hər il bugünkü gün kənd sakinləri kiçikdən böyüyə, hər kəs gördüyünüz bu yüksəkliyə gələrək el arasında Xıdır Nəbi, Xızır Nəbi deyilən bayramı qeyd edirlər. Tovuzun Yuxarı Öysüzlü kəndinin sakinləri yüzilliklərdən bəri özünə məxsus tarixi adət ənələri bugünədək yaşadır. Xıdır Nəbi gecəsi, Xızır və ya bəzən də Xıdır bayramı kimi də adlandırılan bu bayramı insanlar təmtəraqla, xüsusi mərasimlərlə qeyd edir. Bayram kəndin su, torpaq və alovun qovuşduğu yerdə inanc yeri olan Xan Çınarın ətrafına toplaşıb tonqal yandırmaqla başlayır. Fevralın 1-dən 20-sinəcən qışın oğlan çağı olur ki, bunun da ilk 10 günlüyü Xıdır Nəbi günlərinə təsadüf edir. Qışın oğlan çağına, sərt qış günlərinə təsadüf edən bu bayramın bir fəlsəfi anlamı var. Belə ki, ulularımız qışın oğlan çağında çətinliklərdə birlikdə qalib gəlməsi üçün birləşiblər. Əl birliyi ilə bu çətin günlərdən birlikdə xilas olmağa çalışıblar. İnanca görə bugündən sonra qışın məşəqqətləri arxada qalır. Təbiətdə yazın nəfəsi duyulur. Sanki bir oyanma başlayır. Xalq rəvayətlərinə görə insanları çətinliklərdən qurtarmaq üçün Xıdır Nəbi qış günlərində evlərə bərəkət paylayır. Mən də ilk dəfə olaraq bu bayramda iştirak edirəm. Çox maraqlı gəldi. Bu il daha coşku ilə keçirilir. Həm bizim vətən müharibəsinin zəfərimiz, ən önəmlisi də bu yaxın günlərdə keçirilən cənab prezidentimizin qələbə qazandığı prezident seçkilərindən sonra bu xoş ab-u hava bu gün də burada davam edir. Xıdır Peyğəmbərin elova gəlişini və onun gəlişindən
hamı bilərmiş ki, elə yaz gəldi, təbiət oyandı. Bu adət ənənənin bir xarakteri də var imiş ki, dərmanlarda unu dərmişlər, qovud unu deyirlər. Bu qovuddur, bunu o vaxtdan ədətimizdir, ənənələrimizdir. Bunu qardalıyıb oğduyu, yuyur təmizləyib, qoruf, aparıb su dərmənində üydürük. Üydüb gətirib, onu şərbətlə qarışdırıb, paylayırıq. Nəvələrimizə, qohumlara. Bu həm də günlərin uzanması, havaların nisbətən isinməsi, yazın gəlişinin hiss olunması ilə bağlı olan mərasimdir. Elə buna görə də bu günlərdən artıq insanlar bir-birini yazın gəlişinin müjdəçisi Xıdır Nəbi bayramı münasibəti ilə təbrik edir. Yaz fəslinə, bayramlara indidən hazırlıqlar başlayır. Səadət Ayaz qızı, Anar Sərvaz, Turanə Tağızadə, ATV Xəbər, Tovuz. Belə, bu sizə təqdim edəcəyimiz sonuncu sujet idi. Təşəkkür edirik ki, vaxt ayırıb baxdınız. Gələn həftə yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.